Mərhum əməkdar artist Tünzalə Əliyevanın həyat yoldaşı Royal Instagram hesabında paylaşım edib. O ürək dağlayan sözlər yazıb. O aktrisanın ölümündən bir gün əvvəl yaşadıqlarını bölüşüb. Maşına minəndə qollarımda qaldı. 21 yanvarı keçən gecə saat 2-də həyat yoldaşım mənə dedi ki, "Yaxşı deyiləm, bacımı çağır, öləcəyəm. Birdən qorxarsan" məni yuxu aparıb o da bacısını çağırıb saat 5-də oyandım ki bacısı vizdədir səhər onkologiya mərkəzinə gedib onun üçün araba gətirdim ki onu aparım xəstəxanaya çünki yeriyə bilmirdi evə gələndə dedi ki çox paltar götürmə maşına minəndə qollarımda qaldı minə bilmədi həmin gün həkim dedi ki nəfəs ala bilmir reanimasiyə aparmalıyıq dedim ki özünə deməyin Çünki o otaq daha yaxşıdır. Sevdiyim qadını, həyat yoldaşımı, Rəbbimin mənə yazsını, uşağımın anasını öz əllərimlə reanimasiyaya apardım. Mənə deyəndə ki, "Yağlayırsan?" cavab verdim ki, "Axı mən kobud adamam, heç vaxt ağlamaram." Güldü. Həkim dedi ki, aparata qoşuruq, çünki digərinin yarısı artıq məhv olub. Ürəyinin də 50% işləmir. O gözəl xanım yarımcanlı ilə 100% li ürəyi olan insanlardan daha qayğıkeş idi. Səhər tezdən zəng etdilər ki, "Qalxın yuxarı." Həkim xanımın dediyi sözlər hələ də qulağımdadır. Yəqin ki, özü oxusa deyəcək, doğrudan da belə cümlə qurmuşdum. Dedi ki, səhər saat 10-da bir dəfə alıb pisləşib ürəyi dayandı. Aparatla geri qaytardıq. Saat 11-də isə dünyasını dəyişdi. Xanımdan bir mütləq xəbər gözləyirdim ki, hər şey yaxşıdır. Amma o Allah rəhmət eləsin dedi. Mən o sözü eşitdim. "Çox təəssüf, ay ömrüm, yəqin yenə dolub daşır ürəyim."